Biz bu ilin əvvəlində pensiya təyinatının avtomatlaşdırılmasını həyata keçirmişdik və bu mərhələdə biz vətəndaşların təxminən 25 min nəfəri əhatə etməyi planlaşdırırıq ilin sonuna qədər. Artıq 15 min vətəndaşımız bu xidmətlərdən istifadə etmişdir. Yəni, heç bir quruma müraciət etmədən, heç bir sənədlər təqdim etmədən onlar bu ilin əvvəlindən avtomatik şəkildə pensiya təyinatı aparılmışdır. Ümumilikdə elektronlaşmaya nəzər yetirsək, biz görərik ki, bu ilin sonuna qədər təqribən 10 dənə müavinatın elektronlaşması nəzərdə tutulur. Bu da özlüyündə çox vacibdir, çünki biz elektron xidmətlərdən danışdıqca, burada əsasən nəzərdə tutulur ki, elektron xidmətlərin istifadəsi, innovativ mexanizmlər və biz elektron xidmət deyəndə bu elektron xidmətlərin ən üstün, belə deyək də, keyfiyyətcə təbəqəsindən danışırıq. Çünki artıq vətəndaş heç bir sənəd təqdim etməyə ehtiyac qalmayacaq. Belə ki, onlar sistem üzərində artıq sistem uşaq doğulduqda bunu müəyyən edəcək və biz bu müavinatın elektronlaşmasında əsas nailiyyətimizdən biri odur ki, biz digər dövlət qurumlarından təmasa keçdik. Burada Ədliyyə Nazirliyini qeyd eləmək istəyirəm, Vergilər Nazirliyini qeyd eləmək istəyirəm. Yəni, uşaq doğulduqdan sonra sistem özü həmin uşağı müəyyən edəcək, müvafiq məlumatları informasiya sistemlərindən əldə edəcək inteqrasiya vasitəsilə və beləliklə də valideynə SMS gələcək ki, siz öz müavinatınızı bankdan əldə edə bilərsiniz və həmin valideyn öz şəxsiyyət vəsiqəsini banka təqdim etməklə həmin müavinatı əldə edə bilər.